Bura yeni yaradılan 4 saylı dost mərkəzidir. Binəqədi rayonu ərazisində yerləşir. Digər dost mərkəzlərindən ən böyüyü hesab olunur. Binəqədi və Nərmanov rayonu ərazisində qeydiyyatda olan vətəndaşlar bu dost mərkəzindən yararlana biləcəklər. Buranın sahəsi 5000 kvadrat metrdir. Mərkəzin xidmətlərindən 500 min nəfər əhali istifadə edə biləcək. Beləliklə, indiyədək yaradılmış 4 dost mərkəzi 1 milyon 915 200 nəfəri əhatə edir. Mərkəzdə könüllü dost məkanı, inklüziv incəsənət məktəbi, art school və 142 çağrı mərkəzi üçün geniş imkanlar yaradılıb. Bu dost mərkəzində 110 operatordan ibarət çağrı mərkəzi fəaliyyət göstərəcək, hansı ki gün ərzində 5000 zəngi qəbul etmə imkanı olacaq. Bilirsiniz ki, sosial xidmətlər üçün müraciətlərin sayı kifayət qədərdir, sorğular kifayət qədərdir və dost mərkəzinin və bu binanın verdiyi imkandan, şəraitdən biz istifadə edib çağrı mərkəzinin potensialını gücləndirmişik. İnklüziv incə sənət məktəbi güşəsi. Əlilliyi olan şəxslərin biznes ideyalarını reallaşdırmaq, bacarıqlarını artırmaq, onları məşğulluq və özünü məşğulluq proqramlarına cəlb etmək üçün Nazirlik tərəfindən müəyyən təlimlər, layihələr həyata keçirilir və həmin layihələrdən biri də İnklüziv incə sənət məktəbidir. Həmin bu məktəbdə əlilliyi olan şəxslərə rəsim, toxuculuq, oymaçılıq kimi təlimlər keçirilir. Baxın, gördüyünüz bu bir-birindən dəyərli əşyalar da məhz həmin kateqoriyadan olan vətəndaşların hazırladığı əl işlərdir. Hazırlanan əl işlərinin nümayiş etdirilməsi üçün də yeni açılan 4 saylı dost mərkəzində baxın, belə bir güşə yaradılıb. Ümumilikdə ölkə üzrə 2025-ci ilə kimi 16 regional dost mərkəzi və 46 rayon qəbul filiallarının istifadəyə verilməsi nəzərdə tutulur. 1, 2 və 3 saylı dost mərkəzlərinin ümumilikdə 330 mindən çox vətəndaşımız xidmətlərdən yararlanır və onların məmnunluq səviyyəsi 97,2%-dir. Və bu deməkdir ki, Cənab Prezidentin 2018-ci il tarixində verdiyi fərmanla yaradılan bu dost mərkəzləri əmək, məşğulluq, sosial müdafiə, sosial təminat sahəsini idarə etmənin köklü şəkildə dəyişilməsinə, yeni innovativ metodlar gətirilməklə vətəndaşlara daha rahat, daha əlçatan və daha keyfiyyətli sosial xidmətlərin göstərilməsi ilə nəticələnib. Qeyd edək ki, yeni dost mərkəzi çox yaxında fəaliyyətə başlayacaq.